Sizləri salamlayıram. Mən biologiya müəllimi Ekaterina Kotrikadzeyəm. Bizim bugünkü dərsimizin mövzusu insanın həyat dövrünün və yetkinlik, yəni keçid yaşının özünə məxsus xüsusiyyətləridir. Bu maraqlı və sizin üçün mühüm olan mövzuya keçməzdən əvvəl müxtəlif heyvan orqanizmlərində həyat dövrünün mərhələlərinin necə keçməsini, embrional və postembrional inkişafın növlərini sizlərə xatırlatmaq istəyirəm. Xatırladığınız kimi, heyvan orqanizmlərində həyat dövrü mayalanma anından başlayır. Dişi cinsi hüceyrə və kişi cinsi hüceyrə bir-biri ilə birləşəndə biz döllənmiş yumurtanı və ya zigotu əldə edirik. Zigotun ardıcıl bölünməsindən sonra isə embriyon inkişaf edir. Embrional inkişafdan sonra postembrional inkişaf gəlir və bildiyimiz kimi onun da iki növü var. Düzünə inkişaf və dolayı inkişaf. Mulların arasındakı fərqi də yəqin ki, xatırlayırsınız. Düzünə inkişaf, yeni doğulmuş fərdin valideyninə tam oxşamasını nəzərdə tutur. Sadəcə ölçüdə balacadır, ona hələ də valideyni qayğı göstərir və müəyyən vaxt keçdikdən sonra yetkin fərdə tam oxşayır. Dolayı inkişaf əlbəttə ki, fərqlidir. Bu vaxt yeni doğulmuş fərd valideyninə oxşamır və yetkin fərdə valideyninə oxşamaq üçün müəyyən mərhələlərdən keçəsi olur. Həşəratların nümunəsi üzərində müzakirə aparsaq, onlar arasında olduqca böyük fərq olduğunu görərik. Birinci nümunədə görərik ki, həyat dövrü 4 mərhələrdən ibarətdir. Yumurtadan tırtıl, sürfə inkişaf edir, sonra isə pup, daha sonra o yetkin orqanizmə oxşayır. Yəni, bu halda həşərat həyat dövrünün 4 mərhələsini keçdi və bu səbəbdən biz onu tam metamorfoz adlandırırıq. İkinci halda çəyirtkə nümunəsində. Baxaq, yumurtadan sürfə inkişaf edir və o yetkin çəyirtkəyə oxşamır. Onun qanat və cinsiyyət orqanları yoxdur. Müəyyən vaxt keçdikdən sonra o yetkin həşərata oxşayır. Həmçinin, biz qurbağanın metamorfoz inkişafına da nəzər sala bilərik. Bu müddətdə də döllənmiş yumurtadan, yəni zigotdan bir həftə sonra çömçə quyruq inkişaf edir. O suda yaşayır və yetkin fərdə, yəni qurbağaya heç bənzəmir. O daha çox balığa bənzəyir, suda yaşamaqla və gəlsəmə vasitəsilə tənəffüs etməklə xarakterizə olunur. Müəyyən vaxt keçdikdən sonra o arxa və ön ayaqlarını inkişaf etdirir, quyruğu yoxa çıxır, qısalır və yetkin fərdə oxşayır. Gördüyünüz kimi, bu halda biz hər üç nümunədə dolayı inkişafla bağlı söhbətimiz oldu. İndi isə quşların həyat dövrünə keçək. Quşların nümunəsi fərqlidir. Yumurtadan çıxmış quş balası demək olar ki, görünüşünə görə yetkin quşla eynidir. Bütün əlamətləri ilə demək olar ki, ona oxşayır. Lakin ölçüdə balacadır və balaca quş yetkin fərdə çox oxşayır. Bu halda biz düzünə inkişafla qarşı-qarşıyayıq. İndi isə insanın həyat dövrünün xüsusiyyətlərinə keçid alaq. İnsanın həyat dövrünün mərhələləri əsasən digər məməlilərin həyat dövrünün mərhələlərindən fərqlənmir. İnkişafda bənzər əlamətlər çoxdur. Lakin insanın unikallığı xarici dünyanın onun üçün faydalı və işə yarayan olmasını təmin etmək üçün dəyişməyə qadir olmasındadır. Bunda isə əlbəttə ki, yaxşı inkişaf etmiş beyin iştirak edir. İnsanın həyat dövrü hardan başlayır? Burada da həyat dövrü mayalanma anından, yumurta hüceyrəsi və spermatozoidin birləşərək zigot əldə olunmasından başlayır. Zigotun ardıcıl bölünməsi nəticəsində embriyon inkişaf edir və o ananın orqanizmindədir. Bildiyiniz kimi, embriyon ananın orqanizminin qanındakı maddələr ilə qidalanır. Bu səbəbdən ananın orqanizmi, onun həyat qaydası embriyona mühüm şəkildə əks olunur. Ana sağlam qidalanmalı, içki və müxtəlif narkotik vasitələr qəbul etməməli, tütün məhsullarından istifadə etməməlidir. Çünki bu halda embriyonun inkişafına problemlər yaranacaq və sağlam döl inkişaf etməyəcək. İnsanda embrional dövr postembrional dövrlə davam edir və bu 9 aydan sonra baş verir. Bildiyimiz kimi insanın inkişafı düzünədir. Yəni, yeni doğulmuş körpə yetkin fərdə, valideyninə oxşayır. Sadəcə ölçüsü
üçüncüsü balacadır və o da yetkin fərdə oxşamaq üçün müəyyən mərhələrdən keçəsi olur. Sxemə nəzər salsaq görərik ki, mayalanmış zigotdan embriyon inkişaf edir və bu 9 aylıq müddətdə əlbəttə ki, ana bətnində olma dövrüdür. Postembriyonal vəziyyətə keçid alarkən, yəni doğulduqdan sonraki müddəti bir neçə mərhələyə bölürük. Birinci mərhələ. Bu 0-dan 1 yaşadakı olan dövrdür. Biz bunu körpə uşaqlıq dövrü, südəmər dövrü adlandırırıq. İkinci mərhələ bu 1 yaşdan 3 yaşadək olan dövrdür. Biz bunu erkən körpəlik dövrü adlandırırıq. Sonra isə 3 yaşdan 6 yaşadək olan dövr gəlir. Biz bunu məktəbə qədər dövr adlandırırıq. Bu dövrdə dərk etmə qabiliyyəti aktivləşir və uşaqlar ən çox niyə sualını verirlər. Sonrakı dövr 6 yaşdan 11 yaşadək olan dövrü əhatə edir. Bunu biz kiçik məktəb yaşı adlandırırıq. Bu dövrdə dünyaya olan baxışlar dəyişir və dayaq hərəkət sistemi aktiv şəkildə inkişaf edir. Sonrakı müddət 11 yaşdan 17-18 yaşa qədər olan dövrü əhatə edir. Biz bunu keçid dövrü, yeni yetməlik adlandırırıq. Bu dövrdə insan orqanizmində mürəkkəb fiziki, kimyəvi, fizioloji və psixoloji dəyişikliklər gedir. Bundan sonra gənclik dövrü gəlir və 17 yaşından 21-22 yaşadək olan müddəti əhatə edir. Bu dövrdə orqanizm demək olar ki, yetkin fərdlə eynidir. Lakin müəyyən orqanlar və ya orqanlar sistemi hələ də yekun olaraq formalaşmayıb. Son mərhələ isə 22 yaşından 25 yaşadək olan dövrü əhatə edir. Bu zaman orqanizm yetkindir, bütün orqanlar sistemi formalaşıb və orqanizm reproduktiv faz keçir. Əgər siz bu şəkilə baxsanız, keçid dövründə olduğunuzu aşkarlayarsınız. Bu dövr üçün bir sıra dəyişikliklər xarakterikdir. Bu dəyişiklikləri yəqin ki, bir tək sən deyil, ətrafındakılar, ailə üzvlərin, müəllimlərin, həmyaşıtların və böyük dostların da müşahidə edirlər. Bu müddətdə yeni yetmələrdə cinsiyyət vəziləri və bir sıra orqanlar sistemindən maddələr ayrılır. Bununla cinsi yetişkənlik başlayır və ikincili cinsiyyət əlamətləri meydana gəlir. Bildiyiniz kimi, ikincili cinsiyyət əlamətləri bu yaşda müşahidə olunur. İkincili cinsiyyət əlamətləri nələrdir? Bu, sürətli şəkildə boyun artmasıdır. Yeni yetmələrin bu dövrdə boyları uzanır. Lakin aşağı ətraf sümükləri daha sürətlə inkişaf edir, bədən isə inkişafda bir az geridə qalır və bu səbəbdən bədən qeyri-proporsional olur. Xüsusən oğlanlarda əzələ kütləsi artır, səs tembri dəyişir, tez-tez səs qalınlaşır. Üz, qoltuq altlarında və ayaqlarda tüklənmə müşahidə edilir. Qızlarda sinə, döş inkişaf edir. Bütün bunlara üzdə səpkilər, cüvzələr də əlavə olunur ki, bu da fizioloji baxımdan gözə çarpmaqla yanaşı yeni yetmənin əsəb sisteminə də öz təsirini göstərir. Yeni yetmələr bu dəyişikliklərdən əziyyət çəkirlər. Bu dəyişikliklərin səbəblərini bilməmələrinə görə yəqin ki, belə hiss edirlər. Bu halda yeni yetmələr tez-tez həyəcanlı olurlar. Yeni yetmələrin davranış və emosional vəziyyətləri mürəkkəb və dəyişkəndir. Bu halda ola bilsin, onların bir çox insanların onları başa düşməməsini fikirləşir. Bu dövrdə öz fikri önəmlidir. Onlar düşünürlər ki, hər şeyi bilirlər və başqalarının onlara ağıl öyrətməsinə ehtiyac yoxdur. Yəni, başqalarının təcrübələri onların təcrübəsinə bərabər deyil. Bu dövrdə yeni yetmələr onlara irad tutulmasından heç xoşlanmırlar, lakin mübahisə etməyi çox sevirlər. Xüsusən də böyüklərlə mübahisə bu dövrdə böyüklərlə əlaqənin əsas stilidir. Bununla onlar öz müstəqilliklərinin altını cızmaq istəyirlər. Bu, bütün orqanizmlərdə mütləq başlayan ümumi əlamətlərdir. Bir tək qızlarda bir az erkən, 10-11 yaşlarda başlayır, oğlanlarda isə 11-12 yaşlarda. Yetkinlik dövrünün, keçid yaşının gedişatı da müxtəlifdir. 18-20 yaşadək gedir. Dediyim kimi, keçid yaşına xas olan dəyişikliklər olduqca rəngarəngdir və sizin üçün olduqca tanışdır. İndi isə alınmış məlumatlardan irəli gələrək sizlərə iki hissədən ibarət animasiya filmi göstərmək istəyirəm. Birinci hissəni göstərərkən animasiya filmində gördüyünüz dəyişikliklərə, keçid dövründə yeni yetmələrdə hansı dəyişikliklərin müşahidə olunduğuna və eyni zamanda yeni yetmələrin bu dəyişikliklərə qarşılaşıb qarşılaşmadıklarına diqqət yetirmənizi istəyirəm. Amçlülebeps Mozart debi.
Salam uşaqlar. Bugün dərsi kim danışacaq? Lüfəyə çıx, başla. Didqori döyüşü baş verdi. Niyə gülürsünüz uşaqlar? Səsinin necə olduğunu eşitdinizmi? Bu nədir belə? Bu yayın ortasında şərf nədir belə? Bu dəqiqə çıxar. Nəsə baş veribmi? Xeyr, heç nə baş verməyib. Nəsə həyəcanlı görünürsən. Heç kim məni başa düşmür və başa düşmək də istəmirlər. Bəzən düşünürəm ki, mənim valideynlərim deyillər. Hər zaman, hər şeyə görə mən necə günahkar ola bilərəm? Bezmişəm, çox bezmişəm. Orada nə edirsən? Sinifə daxil ol. Animasiya filminə baxarkən yəqin ki, yetkinlik yaşı üçün xas olan bir sıra dəyişikliklər nəzərinizə çarpdı və bu dəyişikliklər hansılar idi? Bu dəyişikliklərə boyun uzanması daxildir. Yeniyetmələr məktəbə qayıdarkən bədənin demək olar ki, qeyri-proporsional olmasını aşkarladılar. Həmçinin olğanlarda əzələ kütləsində artım, tük örtüyü, üzdə həddən artıq tüklənmə, eləcə də qoltuq artlarında. Habelə səsin qalınlaşması və səs tembrinin dəyişməsi nəzərə çarpırdı. Qızlarda isə sinə böyümüş, üzdə səpkilər, civzələr nəzərə çarpırdı. Bunun isə yeniyetmələr üçün olduqca mühüm və qıcıqlandırıcı olması meydana çıxdı. Həmçinin utancaqlıq hissi, bütün bunlar bir çox fizioloji dəyişikliklər yeniyetmədə bir araya gəldi və bu səbəbdən yeniyetmələrdə utancaqlıq hissi, artmış aqressiya, sürətli xarakter dəyişiklikləri, valideynləri, həmyaşıdları və müəllimləri ilə fikir ayrılığını da bərabərində gətirdi. İndi isə animasiya filminin ikinci hissəsini göstərmək istəyirəm və həmçinin demək istəyirəm ki, animasiya filminin gedişatı zamanı müəllimin keçid dövrü üçün xas olan dəyişikliklərin səbəblərini necə izah etməsinə diqqət yetirəsiniz və sizin fikrinizcə müəllimin sözləri yeniyetmələrə keçid dövrünə xas olan narahatlıqların azaldılmasında necə kömək göstərəcək? Uşaqlar, oturun və məni dinləyin. Son zamanlar sizə diqqət edirəm və görürəm ki, olduqca həyəcanlısınız, tez qıcıqlanırsınız, hər şeyi ürəyinizə salırsınız. Mən bunun niyə baş verdiyini bilirəm və sizə də demək istəyirəm. Siz insan həyatının ən çətin dövründə, keçid yaşındasınız. Bu dövr üçün fiziki və psixoloji dəyişikliklər xarakterikdir. Məsələn, fiziki dəyişikliklərə üzdə səpkinin meydana gəlməsi daxildir. Yaxşı olardı ki, əlinizi vurmayasınız. O, özü bir müddət sonra keçib gedəcək. Həmçinin qızlarda sinə böyüyür, çana genişlənir, oğlanlarda bığ saqqal çıxır, bədən müəyyən müddət demək olar ki, qeyri-proporsional olur, oğlanların səsi dəyişir, bədənin müxtəlif yerlərində, məsələn, qoltuq altlarında, ayaqlarda, cinsiyyət orqanı ətraflarında tük inkişaf edir. Psixoloji dəyişikliklərə gəlincə isə bu dövrdə yeniyetmələr üçün intensiv şəkildə maraq, xasiyyətin, paradoksluğu, anidən qıcıqlanma, anidən əhval ruhiyyə, yəni yaxşılaşması, egosentrizm əsasən də öz emosiyaları ilə bağlıdır. Səlahiyyətlərlə qarşı mübarizə aparmaq tələbatı və s. xarakterikdir. Bir qayda olaraq uşaqlar bu yaşda valideynləri, müəllimləri eləcə də sevib hörmət etdikləri insanlara asan şəkildə qarşı çıxırlar. Güclü təəssürat və müstəqillik üçün can atırlar. Bu çətinliklər narahatçılıq, gərginlik, inamsızlıq hissi və daxili balansın itirilməsinə səbəb olur. Uşaqlar bu fiziki və psixoloji vəziyyət müvəqqətidir və zaman ərzində hər şey öz yerini tutacaq. Siz yetkin insanlar olaraq formalaşacaqsınız. Bugünə bu qədər idi. Ümid edirəm ki, qulaq astınız və bəzi suallarınıza cavablar verilmiş oldu. Bıraxılmış dərsimizə gəlincə isə tapşırıq dəyişməz olaraq qalıb və sonrakı dəfə dərsi sizdən soruşacağım.
Animasiya filminin ikinci hissəsini artıq izlədiniz və yəqin ki, müəllimin keçid dövrünə xas olan dəyişikliklərin səbəblərini necə izah etməsinə nəzər yetirdiniz. Mən düşünürəm ki, yəqin ki, siz də belə düşünürsünüz ki, bu psixoloji dəstək olacaq. Bu, emosiyaların idarə edilməsi qabiliyyətinin formalaşmasına, bir-birimizə dəstək çıxma qabiliyyətinin formalaşmasına və problemin mahiyyətinin nə olmasını aydınlaşdırmağa kömək edəcək. İndi isə bizim bugünkü dərsimizi yekunlaşdıraq və günün sonunda istəyirəm ki, növbəti dərs üçün sizə tapşırıq verim və bu suallar nələrdir? Yeniyetmələrin bu yaşa xas olan dəyişikliklərə hazırlıqlı qarşılamaları üçün müəllim və valideynin rolunun nə olması ilə bağlı sizin fikrinizlə maraqlanıram. Tapşırığın ikinci sualı isə belədir. Sənin valideynlərin də keçid dövründə bənzər dəyişiklikləri hiss ediblər. Valideynindən, həmçinin ailəndə yaşı böyük olan insanlardan, yaşı böyük olan dostlarından, onların keçid dövründə hansı problemlərlə qarşı-qarşıya qaldıqlarını, bu problemlə necə başa çıxdıqlarını və bu problemlərin öhdəsindən gəlməkdə onlara nəyin kömək etdiyini soruş. Bugünə bu qədər. Əminəm ki, bugünkü dərsimizdə olduqca maraqlı və mühüm məsələ barədə danışdıq və sizləri gələn dərslərdə gözləyirəm. Gələn görüşədək. Salamat qalın.